Tibbi ərazi bölmələri idarə etmə birliyinin müşahidə şurasının qərarına əsasən Bakı Baş Səhiyyə Mərkəzinin strukturuna daxil olan 3 nömrəli vərəm əleyhinə dispanserinin əmlak bazasına əsasən Ağciyər Xəstəlikləri Mərkəzi publik hüquqi şəxs yaradılır. İndiyədək Bakı Baş Səhiyyə Mərkəzinin strukturuna daxil olan 1, 2, 3, 4, 5, 6 nömrəli vərəm əleyhinə dispanser, 1 və 2 nömrəli xüsusiləşdirilmiş vərəm xəstəxanası, 1 nömrəli uşaq vərəm xəstəxanası və Abşeron rayon mərkəzi xəstəxanası strukturuna daxil olan Saray modul tipli vərəm xəstəxanası Ağciyər Xəstəlikləri Mərkəzinin tərkibinə daxil ediləcək. Təbibin tabeliyindəki digər tibb müəssisələrinin strukturuna daxil olan fiziatrik kabinetlər və vərəm şöbələri də müvafiq olaraq Ağciyər Xəstəlikləri Mərkəzinin tabeliyində fəaliyyət göstərəcək.